Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Beynəlxalq Əlilliyi olan Şəxslər Günü ərəfəsində daha bir qrup vətən müharibəsi qazisini yüksək texnologiyalı ən müasir 4-cü nəsil elektron protezlə təmin edib. Artıq 164 hərbiçi bu imkandan yararlanıb. 149 nəfər aşağı ətraf, 33 nəfər yuxarı ətrafdan, hal-hazırda 18 nəfəri yüksək texnologiyalı protezdən təmin olunub. Bu texnologiya imkan verir ki, qazilər tez bir zamanda, reabilitasiya alandan sonra tez bir zamanda köhnə, əvvəlki həyatlarına qayıtsınlar və sərbəst funksional olan təmin etsinlər. Gəlmişim protezi götürməyə, götürmüşüm bu gün elə. Necədir, rahatdır? Bəli, bəli, rahatdır, çox yaxşı indi. Əvvəlki protez düz işləmirdi, bu elektrondur. Dirsəkdə bir də barmaqlarda, yəni işlədə bilirəm. Bəli, qanı eləyir, amma təzədir, hələ öyrəşməmişik. Amma bəyən şeyləri eləmək mümkündür, hələ ki. Birbaşa ağıllı protezlə təmin olunmuşam. Hal-hazırda protezdən heç bir şikayətim yoxdur, çox rahatdır. Öz ayağımdan seçilmir.